fevralın 13-də Audiovizual Şuranın onlayn iclası keçirilib. İclasda ARB telekanalının efirində reklam haqqında qanununun pozulması faktı müzakirə edilib. Yeni Sabah məlumat verir ki, bu barədə Audiovizual Şura xəbər paylaşıb. Bildirilib ki, fevralın 8-də saat 13:38-də kanalın efirində yayımlanan reklam materialında endirimin və ödəniş şərtlərinin reklamda aydın və düzgün şəkildə göstərilməməsi aşkarlanıb. Faktla bağlı zəruri araşdırmalar aparılıb və reklam haqqında qanunun 7-ci maddəsinin tələblərinin pozulması təsbit edilib. Belə ki, həmin reklamda təqdim olunan məlumatlar reklam haqqında qanunun 7.1.4-cü maddəsinə əsasən əmtəənin qiyməti, qiymət güzəştləri, əldə etmə və ödəniş şərtləri barədə məlumatları təhrif edilmiş, həqiqətə uyğun olmayan şəkildə əks etdirdiyinə görə qeyri-dəqiq reklam hesab olunur və həmin qanunun 7.2-ci maddəsinə görə qeyri-dəqiq reklama yol verilmir. Cari ilin əvvəlindən televiziya kanalının efirində belə pozuntuların bir neçə dəfə baş verməsini, kanala müvafiq bildirişlərin göndərilməsini nəzərə alaraq, Audiovizual Şuranın üzvləri ARB kanalına qarşı sərt sanksiya tədbirinin tətbiq olunması və kanalın yayımının fevralın 24-də saat 00-dan başlayaraq 24 saat müddətinə müvəqqəti dayandırılması barədə qərar qəbul ediblər, deyə məlumatda bildirilib.